Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Meyxanacı Namiq Qaraçuxurlu koronavirustan sağalıb. Sənətçi yeni fotosunu Instagram izləyiciləri ilə bölüşüb. Qaraçuxurlu paylaşımına çətinliklərdə şükür mübarizə səbir dərs həttə inkişaf var. Allahın göndərdiyi hər şey gözəldir. Bugünə şükür sözlərini yazıb. Qeyd edək ki, Namiq Qaraçuxurlu Rusiyaya toya yollanmışdı. Bakıya qayıdan zaman COVID-19 testi verən meyxanacının nəticəsi pozitiv çıxıb.